Əziz tamaşaçılarımız, ənənə boğçası efirdədir. Bu dəfə biz Qusara gəlmişik. Qusarın Xuluq kəndinə gəlmişik. Xuluqda adətən ləzgilər yaşayırlar. Və gəlmişik ki, Xuluqda yaşayan ləzgilərin toy və adət ənənələrini göstərək. Bax, o gördüyünüz təpənin o tərəfi isə Dağıstandır. Xuluq kəndi Dağıstanla sərhəddir. Getdik. Qonaqların başı yeyib içməyə qarşı, oynamağa qarşı biz də gəldik gəlinin otağına. Üç dənə gözəl qız yan-yana. İndi bunların hansıdır gəlin? Səni gördüyümə sevindimsə də bu qəfil görüşdən tutuldum ancaq. Göz o göz, qaş o qaş, dodaq o dodaq. Ələ bir onunla əkiz bacısan. İçmiş gəncliyimi mənə qaytaran taleyin əlimdən hara qaçasan. Özümüzün kökü saraldı. Nəhayət oğlan evi təşrif buyurdu. Xuluq kəndinə çox uzaq yolu idi. Demək olar ki, Qusarın ən ucqar kəndlərindən biridir Xuluq kəndi. Bu kənddə ləzgilər yaşayır. Bizi qarşılamağa çıxıblar bütün kənd əhli, toy əhli. Salam, meleykim. Necəsiz? Bunu bizim şərəfimizə kəsirsiz. Ay, çox sağ olun. Allah qəbul eləsin. Salam, necəsiz? Sağ olun. Siz bu evin nəyi olursunuz? Mən qızın xalası olunum. Bizə siz yanvurmuşdur. Da dayısı. Laf yaxşı. Bizə siz yanvurmuşdur deyəsiniz. Bəli, bəli, mən zəngirmişim. Çox sağ olun, laf yaxşı. Bu indi ləzgi adətləri ilə olacaqdır. Oğlan da bu kənddə yaşayır. Oğlan başqa kənddə yaşayır. Qalanxurda. Qalanxur? O harada? Dağıstanla sərhəddə. O da Dağıstanla sərhəddə. Bəs bunlar nətər tapışıblar belə? Tapışıblar da, indi özləri bilərlər, nə bilim. Mən onları özüm çalışarım onlardan. Salam, eləyəkəm. Salam, həmişə töylərə gələsiniz. Sizin verilişlərə biz həmişə baxırıq, o qədər sevirik. Yaxşı-yaxşı verilişlərə aparırsınız. Allah demək olsun. Allah zimbalalanda töyləri görsün. Bir dənə ləzgi dilində də deyin. Çıbaların xərar daxarı quraq, çıb, həmişə xəyri quraq, çıb verilişir içində həmişə tamar suva, çaz para qazıva. Amin inşallah, amin. Başa düşdüm oradan buradan ki, həmişə xeyir işlərə gələsiniz. Nənəmizin bu nədir belə sepin, nədir qızıldır? Qızıldır. Oğlanlar qədər xeyli denirici deyini vaxtında. Hə, bir şeydən heç nə qalmıyor. Yox. Deriblər sizə. Üzük veriblər. O vaxtı. Bu kənddə yaşayırsınız. Ha, bu kənddə yaşayırıq. Kişi də bu kətdə yaşayır. Kişi də bu kətdədir. Sizin əmzin yoldaşıdır. Ha, əmzə ovadır. Bəsi? Biz də bu kətdə yaşayır. Hədə yaşamışız üçün. Çinə qədər qərarın var. Xoşbəxt quray. Dünya salamat quray. Virus subayrız itqarı quray, ya Allah. Amin inşallah. Sizə də kişi verib buna. Ha, kişi verib. Başqa nə verib? Başqa heç şey vermir. Bəs bu kişini harada görüb tanış olmuşdunuz? Ürəyidə. Qələhribada, qələhribada tanışxana. Hana çəssa da skanxana, çun atana. Nədir sizin deyim bizə başa düşək. Ha. Nədir? İbadan getirmişik biz. Bura gəlin getirmişik biz. Ha. İskəndər dayının gəlini mənim. İskəndər dayının gəlinisiniz. Bəs mənim maraqlıdır ki, bu sizin yoldaşınızın adı nədir? İskəndər. İskəndər müəllimlə necə tanış olmuşdu? Sarda tanış olmuşdu. Qışlarda getiriblər bu.
qışlağa gedəndə. O şok idi. Məni o aldadı. Necə aldatdı ki? İstədi də biz kiçisi də istədi. Şoferim. O şofer işləyirdi, maşında işləyirdi. Ora işə gedib gəlirdi. Qızlardı da bulağa gəlir, suya ora gəlir. Ondan tanışılıb görüb gətiriblər. Və sizi? Biz hələ burada o çalan vaxtında biz meşələrdə gəldik ki, bir meşələr qarağında tanış olmuşuq. Orada tanış olduq, sonra hələ də sevindik, bir-birimizi gətirdi də. Sonra da verdilər. Hə, sonra... Yoxsa qaçdınız? Yox. Oyla oldu. Qaçmaq yoxdur burada. Bu kənddə qaçmaq yoxdur. Yox. Qaçan qızı nə edirlər? Qaçan qızı... Kesirlər. Qulaqları kəsirlər qaçaqsını. Allah. Əsas məsələ. Gəlinimizin anası. Nənəsi. Maşallah, cavansız. Heç deməzdim nənəsiz. Elə bildim anasısın. Allah rahat havasın. Eləsin. Mabuşuz. Gəlmişsiniz. Sizə xoş gəlmişsiniz. Siz. Sağ olun, çox sağ olun. Allah xoşbəxt edir. Nənənin adı nədir? Zina. Zina? Zina. Nə qəşəng yox. Zina nənənin qızılı zadı yoxdur. Yoxdur. Ümumiyyətlə yoxdur. Yoxsa satdınız getdi? Yoxdur. Almayıb. Bənə vermişdi sizə qızıl əvəzi. Heç nə. Heç nə verməmişdi. Sağdı kişi. Ha? Kişi sağdı. Ha, sağdı. Necə tanış olmuş? Sağdı. Hansı? Aranızda neçə yaş fərq var? Ha? Aranızda neçə yaş fərq var? 8. 8 yaş sizdən. Bən necə tanış olmuşsunuz? Evvelde tanış oldum da. Salam ay baba. Necəsiz? Çox sağ olun. Lap yaxşıyıq. Dedim bunu ki, bu evlərin iki cavan var. Onlar Allah xoşbəxt eləsinlər. Olun bir olsun. Can sağlığı versin Allah. Da ne demek? Ləzgi dilində mən səni sevirəm. Necə gedir? Zəlbun kandı. Çox demişsiniz onu xanıma. Çoxdan. Bir dənə deyin Zəvət oğlu. Kandı var mı? Zina sonra? Ne diyeyim? Mən səni sevirəm Zina. Zina mən səni sevirəm. Ləzgi dilində. Ləzgi de. Zəlbun kandı. Nə? Zəlbun kandı. Zanzu kandı var Zina. Aha. Çoxdan idi demirdi, hə? Hə, demirdi, çoxdan demirdi, indi dedi. Niyə gətirdin onu? Neçə ildir evlisiniz? Onlar da neçə? 41 ildir. Neçə yaşınız var? Mənim 68. 68, sizin də 60 onun, yaşınız onun var. Onun 60 yaşınız var. Nəvə, nəticə, kötücə? Hamısı var da. Uşaq var. Allah qoysa indi bir azal stullar da olacaq. Neçə uşaq var? Mənim tək altı uşaq. Tək altı uşaq nədir? Bəcüt olsa neçə? Çox az. Çox az. Bir 16 olaydı, laf yaxşı olardı. O duvar dövləti də uşaqdır. Gəl bura görüm, sənin adın nədir? Zümrüd. Zümrüd neçə yaş var? Mənim 6. Məktəbə girsən? Getmişəm bugün. Bugün getmişsən. Müəllimə səni incitmir? Yox. Çox istəyir müəllimə səni. Ləzgilər toylarda hansı yeməklər bişirirlər? Burada kebab bişirirlər. Salam. Kebabçı sən? Bir şan bu. Mən köməkçisəm. Hoş gəlmişsin. Sağ ol, çox sağ ol. Kebab ləzgi dilində nədir? Şiş. Şiş? O şişdən birini ver mənə, dadına baxım. Şişi ver mənə. Əl vurma. Nə ətidir bu? Bu koyun eti, kuzu eti. Tuzu istiyor, turşusu, her şey. Ela, bunu saklayayım, bana verersiniz yiyerim. O da ciğerden.
pişir? Pişir, hə. Sizə toyda ancaq tikə, bir də ciyər. Yo, olur, pomidor da olur, kartuşka, nədir bu? Əsas yeməklər burada bişirilir. Deməli, bu kənddə, Xuluq kəndində yeməkləri xanımlar bişirir. Aş bişirmisiniz? Yiyiblər. Bu nədir? Heçcək, atayıb, bu qurtarır. Nə var idi ki, içində qurtarır? Bu, buğlama. Buğlama ləzgi dilində nədir? Buğlama. Buğlama siz elə deyir. Hə. Bu, su. O nədir? Su. Qaşıqla mənə baxaq üçün. Bu da aşın qarasıdır. Aşın qarası şabalı tutmuşsun? Yox. Kişmiş yemir bizdir. Hə. Məktəbdən bunun adına baxaq. Aşıdan mənə verin, baxım da adına. Ayala dadı var, super. Əlinizə sağlıq. Bunu saxlayın. Birazdan oturub yemək yiyəndə verərsiniz yiyərəm. Hə, öləcək. Burada nədir bəs? Üç bacı dolması, pomidor, badımcan, biber dolması. Həla, yeməkdən bugünkü toy boldu, hər şey var. Aş var, buğlama var, kebab var, kələm dolması var, üç bacı dolması var, hər şey var. Burada da aşdı. Bəs burada dolma, ofisində. Yarpaq dolması, bəh-bə, üç cür dolma pişirir toylarda. Nə gözəl, bəh. Baş kəllə, kəllə. Bu arada bizim verilişimizin baş sponsoru Azərçaydır. Azərçaydan çay içirsiniz. Azızın dadını bilirsiniz. Əla. Hədiyələrimiz var, verəcəyik. Ay, nənə. Siz bu evin nə olursunuz? Bu, mənim qızımın balızıdır. Bunun aparan qızının anası. Bu kətdə əzəldən, Xuluq kəndində əzəldən bu yeməklər pişirilir toylarda. Yox, indi olub da belə bunlar. Sizin toyunuzda necə pişirilir? Nə pişirilir? Şorba, hələ dolma, hələ işlərdə. Dolmalar bişirirdilər. Hə, hə. Dolma da var idi, sizin toyda. Hə, hə, bizim tüm də var idi. Onda elə eynidir də, o vaxtı nə pişirirlərsə, indi də o bişirir. Mən buradan deyiləm, başqa kəndən getirmişəm. Hansı kənddə? O, Qaratuba deyən Yalamanın yanından. Hə, o kənddən bu kəndə gəlir. Hə, bu kəndə ərə gəlib. Kişini harada gördünüz? Kişi orada, qardaşın evində idi, qardaş müəllim idi orada. Siz ora gedəndə gördü sizi bəyəndi. Hə, hə. Sevdi. Hə, sevdi. Orada evləndiniz. Can toyla oldu, yoxsa qaçdınız, toyla oldu? Yox, yox, toy oldu, bizdə qaçmaq yoxdur. Səni gördüyümə sevindimsə də bu qəfil görüşdən tutuldum ancaq. Göz o göz, qaş o qaş, dodaq o dodaq. Ələ bil onunla əkiz babacısan. İçmiş gəncliyimi mənə qaytaran, taleyin əlindən hara qaçasan. Özümüzün kökü saraldı, nəhayət oğlan evi təşrif buyurdu. Qonaqların başı yeyib içməyə qarışıb, oynamağa qarışıb. Bizə gəldi gəlinin otağına. Üç dənə gözəl qız yan-yana. İndi bunların hansıdır gəlin? Ortadakı. Necəsən? Yaxşı. Nə gözəlsən sən? Sən nə olursan? Mən naibi. Dayısı qızıyam. Dayısı qızı. Bəs sən? Xalası qızı. Subaysınız ikiniz. İnşallah sizin üçün olar. Bu toyda bəlkə sizi də gördülər, bəyəndilər. Neçə yaşın var? 17. 19. 19, 15. 15 yaşım var, hələ sizin vaxtınızdır, tezdir. Hə, indi siz biriniz buradan bilə keçin, görək. Adın nədir? İlviya. İlviya. Bəyin adı nədir? Amil. Amin? Amil. Amil. Amil hansı kənddə yaşıyor? Kanxır.
Sen o kende gitmiştin. Niçin gitmiştin? Niçin bir xalam gire gitmiştim. Xalam gire gitmiştim. Xalan orada yaşayır. Hansı xalan o xalan? Yok, Fatih xalan. Öbür xalan orada yaşayır. Demek oraya gedəndə Amili sən gördün birinci. Yoxsa o sən ikiniz bir yerdə gördünüz birbirinizi.